Neçə can alındı, ahlar çəkildi. Dik durmuş xalqımın qəddinə idi. İlahi, bu xalqın günahı nə idi? Qanlara boyandı 20 yanvar. Fərizə, ilhamın çırağı söndü. Nurlu sabahları zülmətə döndü. Düşmən baxıb-baxıb özünü öydü. Dünyaya səs saldı 20 yanvar. Torpağa tapşırıldı neçə igidim. Qaralar geyindi anam, gəlinim. Ey xain düşmənlər, sizə nə deyim? İgidlər itirdi 20 yanvar. İnlədi kamanım, inlədi tarım. Ağladı göylərdə ulduzum, ayım. Yazıldı neçə şeirim, neçə bayatım. Tarixə iz saldı 20 yanvar. Vurduz qəlbimizə sağalmaz yara. İnşallah görərsiz sizlər də bəla. Yaşatdız qara gün Azərbaycana. Heç vaxt unudulmaz 20 yanvar. Yaşatdız qara gün Azərbaycana. Heç vaxt unudulmaz 20 yanvar. Heç vaxt unudulmaz 20 yanvar.